Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Azad Azərbaycan televiziyasında günün əsas xəbər buraxılışına təqdim edirik. Əvvəlcə anonslara nəzər salaq. Qollarını, ayaqlarını bağlayaraq azad edilməsi üçün pul tələb etdilər. Ölkəmizdə adam oğurluğu ilə məşğul olan mütəşəkkil cinayətkar dəstə yaxalandı. Xəbərdarlıq, güclü zəlzələ gözlənilir. Son zamanlar biz görürük ki, müəyyən proqnozlar ərsiyə gəlir. Qızılcanın əlamətləri ilə oxşar xəstəlik. Qurtulma zamanı şiddətli ağrıların olması müşahidə edirik. Bu infeksiya hansı orqanı sıradan çıxara bilir? Hansı meyvənin 1 kiloqramının qiyməti 1000 manata yaxınlaşır? 800-750 verirəm. İndi isə təfərrüatıyla. Azərbaycan qazıntı yanacağı ixrac edən ölkə olmasına baxmayaraq, yaşıl keçid prioritet istiqamət kimi müəyyən edilib. Prezident İlham Əliyev BMT-nin inkişaf proqramının administratoru Axim Ştayneri qəbul edərkən belə deyib. Qonaq BMT-nin inkişaf proqramının ölkəmizin dayanıqlı inkişaf üzrə milli prioritetlərinə uyğun olaraq yaşıl artım və rəqəmsal transformasiyanın həyata keçirilməsində sıx əməkdaşlığa hazır olduğunu diqqətə çatdırıb. Qonaq BMT-nin inkişaf proqramının humanitar mina təmizləmə sayəsində də Azərbaycanla əməkdaşlığa hazır olduğunu vurğulayıb. Əlaqələrin daha da möhkəmləndirilməsi və genişləndirilməsi üçün razılaşdırılmış və bugün imzalanan Bakı bəyannaməsinin əlavə töhfə verəcəyinə tam əminik. Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycan, Türkiyə və Gürcüstan Xarici İşlər Nazirlərinin 9-cu üç tərəfli görüşündən sonra keçirilən birgə mətbuat konfransında belə deyib. Nazir yeni və ciddi nəticələrə səbəb olacaq xəbərlərin anonsunu da verib. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün tarixi şans yaranıb. Azərbaycan bunun üçün lazım olan addımları atır. Beynəlxalq ictimaiyyət Ermənistanı revanşist ideyalardan yayındırmaq, danışıqlara sövq etmək üçün müsbət addımlar atmalıdır. Azərbaycan, Türkiyə və Gürcüstan Xarici İşlər Nazirlərinin 9-cu üç tərəfli görüşündən sonra keçirilən birgə mətbuat konfransında Nazir Ceyhun Bayramov bu açıqlamayla çıxış etdi. O, eyni zamanda üç tərəfli görüşün əhəmiyyətinə toxunaraq qeyd etdi ki, Azərbaycan, Türkiyə və Gürcüstan iqtisadi üç bucağı formalaşıb. Yeni layihələrin barədə fikir mübadiləsi aparmaq imkanı oldu və hesab edirik ki, yaxın zamanlarda bir sıra yeni və çox ciddi nəticələrə səbəb ola biləcək yeni anonslar və xəbərlərin biz şahidləri olacaq. Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan 2-ci Qarabağ müharibəsindən sonra Cənubi Qafqazda qalıcı sülh və sabitliyin əldə olunmasının əhəmiyyətinə toxundu. Türkiyəli nazir digər region ölkələrinin Zəngəzur dəhlizi kimi mühüm layihələrə dəstək vermələrini gözlədiyini dedi. Güney Qafqasiyayı bir barış, istiqrar və ortaq rəfah alanına dönüşdürmək üçün önümüzdə gerçek bir fırsat var. Azerbaycan ve Gürcistan ile enerji ve bağlantısallık alanlarındaki başarılı işbirliğimizi derinleştirme konusunda mutabakata vardık. Çalışmalarımızı ilerletmek için neler yapabileceğimizi konuştuk. Bakü, Tiflis, Kars demiryolu hattının bir an evvel tam kapasiteyle yeniden faaliyete geçmesi gerektiğini vurguladık. Xarici İşlər Naziri İlya Darçiyaşvili isə ölkəsinin Azərbaycan və Türkiyə ilə nümunəvi iki tərəfli əlaqələrə malik olduğunu vurguladı. Gürcüstan Cənubi Qafqazda sülh və dinç yanaşı yaşayışı qətiyyətlə dəstəkləyir və regionda sülhün konstruktiv əməkdaşlığın təşviqi prosesinə töhfə verməyə hazırdır. Ümidvarıq ki, Azərbaycan və Ermənistan arasında tezliklə sülh sazişi imzalanacaq və bu regionda uzunmüddətli sülh və sabitlik üçün dönüş nöqtəsi olacaq. Bakı bəyannaməsinin imzalanması ilə bitən üç tərəfli görüşün növbəti məkanının Türkiyə olması qərarı alındı. Pərvin Muradzadə, Rahil Bəhlulzadə, ATV Xəbər.
Ermənistanla Azərbaycanın bəzi məsələlərdə mövqeyləri bir-birinə yaxınlaşıb. Bu barədə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan ölkə parlamentinin Xarici Əlaqələr Komitəsinin iclasında çıxışı zamanı bildirib. Onun sözlərinə görə hər iki ölkə 1991-ci il sərhədlərinin delimitasiyası və ərazi bütövlüyünün qarşılıqlı tanınması üçün razılaşmaya yaxındılar. Mirzoyan Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan'la Antalya'da təşkil olunan 3-cü diplomatiya forumu çərçivəsində görüşü zamanı müzakirə olunan məsələlər barədə də danışıb, qeyd edib ki, görüş zamanı ölkəsinin 3-cü ölkə vətəndaşları və diplomatik pasportlara malik şəxslər üçün Ermənistan-Türkiyə sərhədinin qismən açılmasına dair razılaşmaya sadiqliyini təsdiqləyib. Nazir həmçinin qeyd edib ki, Türkiyə ilə sərhəddə yerləşən Ani körpüsünün birgə təmiri barədə də razılıq əldə olunub. Xəbərdarlıq. Güclü zəlzələ gözlənilir. Son zamanlar biz görürük ki, müəyyən proqnozlar ərsiyə gəlir. Az sonra. Xüsusi plan tərtib edərək adam qaçırıblar, yaxınlarından böyük məbləğdə pul tələb ediblər. Ölkəmizdə adam uğurluğu ilə məşğul olan Pakistan vətəndaşlarından ibarət mütəşəkkil cinayətkarlıq dəstə üzvləri yaxalanıb. Dövlət Təhlükəsizlik Xidmətinin növbəti uğurlu əməliyyatının detallarını istəyək. Qabaqcadan əlbir olaraq kirayə ev tutdular, sonra oğurladıqları şəxsin əl ayağını bağlayaraq azad edilməsi qarşılığında qohumlarından küllü miqdarda pul istədilər. Dövlət Təhlükəsizliyi Xidmətindən bildirilir ki, Pakistan vətəndaşı Ullah Naim Xan Navab digərləri ilə qabaqcadan sövdələşib. Pakistan vətəndaşı Şehraz Muhammad Afsal Muhammadı Kanadaya getməsi üçün vizasının təsdiq edilməsi adı altında aldadaraq ölkəmizə gəlməsinə nail olub. Mütəşəkkil cinayətkar dəstə üzvlərinin əvvəlcədən əldə etdiyi razılıq əsasında onu Qəbələnin Vəndam qəsəbəsində kirayə götürdükləri evə aparıb. Onun qollarını və ayaqlarını bağlayaraq azad edilməsi müqabilində Pakistanda olan yaxın qohumlarına küllü miqdarda pul tələb ediblər. Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları cinayət əməllərini törədən şəxsləri Qəbələnin Vəndam qəsəbəsində evdə elə cinayət başında saxlayıb. Şehraz Muhammad Afsal Muhammad isə azad edilib. Avropaya getmək məqsədi ilə bir müddət əvvəl Pakistanı tərk etmişdim. Əvvəlcə Malaziyaya, oradan da Şrilankaya getdim. Şrilankada olarkən Facebook vasitəsilə Sərdar adlı Hindistanlı ilə tanış oldum. Onunla söhbət etdikdən sonra o məni Azərbaycana göndərdi. O Azərbaycana bir şəxsi göndərməli idi və həmin şəxsi biz oğurlayıb burada saxlamalı idik. Sərdar isə onun azad olunması müqabilində pul almalı idi. Azərbaycana gələndən sonra Qəbələyə getdik. Ora Sərdarın göndərdiyi adam gəldi və biz onu oğurladıq. Daha sonra sizin əməliyyatçılar gəldilər və bizi tutub bura gətirdilər. Həbs olunan Ullah Naim Xan Navvab və digərləri barəsində cinayətçi başlanıb. Şəlalə Qaşırınova, ATV Xəbər. Biləsuvarda vətəndaşdan hədə qorxu ilə 10.000 manat tələb edən şəxs saxlanılıb. Rayon sakini polisə müraciət edərək Ovçubərə kənd sakini İsmail İsmayılovun hədə qorxu gələrək barəsində rüsvayedici məlumatlar yayacağı hədəsi ilə ondan 10.000 manat tələb etdiyi, ümumilikdə 3.000 manat pulunu ələ keçirdiyini bildirib. Onun üzərindən zərər çəkmişdən əldə etdiyi pul vəsait aşkarlanaraq maddi sübut kimi götürülüb, araşdırmalarsa davam etdirilir. Xəbərdarlıq. Güclü zəlzələ gözlənilir. Son zamanlar biz görürük ki, müəyyən proqnozlar ərsiyə gəlir. Az sonra. Quru sərhədlər açılacaq mı? Başnazir Əli Əsədov Milli Məclisin plenar iclasında Nazirlər Kabinetinin 2023-cü ildə fəaliyyəti haqqında hesabatı təqdim edərkən bu məsələyə konkret aydınlıq gətirib. Vətəndaşları işə düzəldirlər və bir il sonra çağırırlar ki, müqavilənin müddəti bitib, yerinə başqa adamı götürürlər deyən millət vəkili Fazil Mustafa Dost mərkəzlərinin göstərdiyi xidmətlərin sayının az olmasına diqqət çəkib. Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov isə onkoloji xəstəliklərin də icbari tibbi sığorta zərfinə daxil edilməsinin vacibliyini izah edib. Azərbaycanda müasir ordu quruculuğu prosesi və milli təhlükəsizlik potensialının artırılması davam etdiriləcək. Başnazir Əli Əsədov bildirdi ki, dövlət büdcəsində ən böyük xərclər növbəti illərdə də hərbi xərclər olacaq.
Baş naziri quru sərhədlərinin növbəti 3 ay müddətində bağlı qalmasına da münasibət bildirdi. Birbaşa bunun təsirini ümumi daxili məhsulun azalması ilə bağlamaq düzgündür. 20-ci ilin 31 martından başlayaraq Azərbaycanın quru sərhədləri bağlanılıb. Mən ona imza atmışam və bu qanuna uyğun olaraq mənim baş nazir kimi səlahiyyətimdir. Bu yaxınlarda ayın 11-də də yəni 3 aylıq bağlamışıq. Bu sərhədləri, quru sərhədlər bağlı olacaq 3 ay. Bununla əlaqədar digər şeydir, bildirmək istəyirəm. 21-ci ildə baxmayaraq ki, sərhədlər bağlı olub, ümumi daxili məhsulun artımı 5.6, 22-ci ildə 4.7. Yəni birbaşa bunları bağlamağa ehtiyac yoxdur. Çox az sayda tibbi xidmətlər istisna olmaqla, bütün xidmətlər sığorta ilə əhatə olunmalıdır. Parlamentin Səhiyyə Komitəsinin sədri Əhliman Əmiraslanov belə bir təkliflə çıxış etdi. Onkoloji xəstəliklərin sığorta ilə əhatə olunmaması anlaşılan deyil. Bu problem dəfələrlə müxtəlif səviyyələrdə müzakirə olunsa da, hələ ki müsbət həlini tapmayıb. Səbəb isə onkoloji xəstəliklərin müalicəsinin yüksək maliyyə tutumlu olması ilə izah olunur. İlk mərhələdə onkoloji xəstələrin bugün ciddi ehtiyac duyduğu şiş əleyhinə dərman vasitələri, xüsusilə hədəf və immunoloji müalicə üçün lazım olan dərman preparatları ilə təminatın icbari tibbi sığortanın təxirə salınmadan qarşılanmalıdır. Millət vəkili Fazil Mustafa isə DOST mərkəzlərinin göstərdiyi xidmətlərin sayının az olmasından şikayətləndi. 486 min nəfərə iş yeri açdığı qeyd olunur. İşə düzəldirlər, bir il keçəndən sonra çağırır ki, bəs müqavilənin müddəti bitib və yerinə başqa adamı götürürlər. Və belə hallar işsizliyin artmasına səbəb olur. Ona görə də bu nöqsanların ortadan qaldırılması vacibdir. Plenar iclasda 40 minə qədər taksinin ləğv olunması məsələsinə də toxunuldu. Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədr müavini Qüdrət Həsənquliyev bildirdi ki, bunun üçün əvvəlcə ictimai nəqliyyatın sayı artırılmalıdır. Hesab edirəm ki, Bakı şəhərində ən azı ictimai nəqliyyatı yaxşılaşdırmaq lazımdır və bizim şəhərdə minimum 3000 Avropa göstəricilərinə görə avtobus olmalıdır. Amma biz hər gün görürük ki, bu avtobusların sayı olduq qədər azdır. Müzakirələr zamanı yeni istifadəyə verilən ödənişli yollarla bağlı dayanacaqların inşa edilməsinin vacib olduğu vurğulandı. Narkoloji xəstəlikdən əziyyət çəkən vətəndaşların müalicə və reabilitasiya prosedurları xüsusi həssaslıq tələb etdiyindən, bu müəssisələrin qanunun tələblərinə uyğun olaraq fəaliyyət göstərməsinə, nəzarətin gücləndirilməsinin vacib olduğu deyildi. İsmail Əmirli, Teymur Hüseynli, ATV Xəbər. Qızılcanın əlamətləri ilə oxşar xəstəlik. Qınma zamanı şiddətli ağrıların olması müşahidə edirik. Bu infeksiya hansı orqanı sıradan çıxara bilir? Az sonra. ...2024-cü il təbii fəlakətlər ili olacaq. Niderlandlı seismoloq Frank Hugerbits günəş sistemində güclü seismik aktivliyə səbəb ola biləcək unikal hadisə barədə xəbərdarlıq edib. Elm adamı bunu martın 13-dən başlayan planetar yaxınlaşma ilə əsaslandırır. O iddia edir ki, dəhşətli zəlzələr xüsusilə martın 15-i və 16-sında, yəni bugün və sabah gözlənilir. Mütəxəssislər deyir ki, təbii fəlakət ölkəmizdən də yan keçməyəcək. ...2024-cü il təbii fəlakətlərlə zəngin il olacaq. Türkiyə və Suriyada zəlzələ proqnozları ilə tanınan Niderlandlı seismoloq Frank Hugerbits bu iddia ilə çıxış edib. Alim proqnozunu planetlərin düzülüşü ilə əsaslandırır. Hesab edir ki, yer sakinləri bu günlərdə 8 bala qədər zəlzəliyə hazır olmalıdır. Geologiya və Geofizika İnstitutunun seismoloqu Qulan Babayev deyir ki, Azərbaycan da təbii fəlakətlərdən sığortalanmayıb. Ölkə ərazisində 4,5, 5,5 maqnitudalı yeraltı təkanlar mümkündür. Zəlzələnin dağıdıcılığı az olsa da vulkanların aktivləşməsinə səbəb ola bilər. Alçıq vulkanlar da püskürəcək. Sürüşmələr də baş verəcək. Bu dövrülükdə bunu biz yaşayırıq. Digər o seismik aktiv əraziləri müqayisə etsək, Yaponiyanı, İtaliyanı, Türkiyəni, Azərbaycan təbii ki, rahat bir şəraitdədir.
onlarla əgər müqayisə etsək, yəni Azərbaycanda dağıdıcı və dəhşətli zəlzələ ola bilməz. Nə üçün? Çünki yer təkində olan hərəkətlər elə intensiv deyil. Müqayisə baxımından Yaponiya, İtaliya, Yunanistan, sonra o sakit okeanın əraziləri Azərbaycana nisbətən onlar super aktivdirlər. Seismoloq qeyd edir ki, planetdə seismik və tektonik aktivlik davam edəcək. Bu bizdən asılı deyil. Bu sadəcə bir dövrülükdür, seismik və tektonik dövrülükdür və biz bu dövrülüyü yaşayırıq. Müşahidə elədik ki, keçən həftə, həm də bir neçə gün bundan əvvəl Türkiyədə də baş verdi, zəlzələ baş verdi, davam edir baş verilməsi. Kazakstanda hətta insanlar təşvişdə oldular. Sonra Əfqanistandan, Çində və bu aktivlik göstərir, göz qabağındadır müqayisə baxımından. Seismoloqun fikrincə, Bakı və Abşeron yarımadası üçün ən təhlükəli seismik ocaqların Xəzər dənizində olması bizi dağıdıcı fəlakətlərdən sığortalayır. Şamaxı İsmailla kimi bölgələr isə seismik aktiv zona olduğundan daha təhlükəlidir. Turanə Tağızadə, Elvin Muradov, ATV Xəbər. Yeri gəlmişkən, Xəzər dənizində zəlzələ qeydə alınıb. Seismoloji xidmət mərkəzindən bildirilib ki, yerli vaxtla saat 18:35-də Nardaran seismoloji stansiyasından 165 km şərqdə Xəzər dənizində yeraltı təkan qeydə alınıb. Zəlzələnin maqnitudası 4.2 baldır. Son günlər uşaqlar arasında yayılan xəstəliklər valideynləri narahat edir. Bunlardan biri də skarlatina infeksiyasıdır. Bu xəstəliyin əlamətləri nələrdir? Hansı fəsadlar ola bilər? Ətraflı sujetdə. İkinci gün qızdırması oldu. Ondan da keçdi, getdi. Səpki də səhərə çəkildi. Son günlər uşaqlar arasında yayılan infeksiyalardan biri də skarlatinadır. Vətəndaşların əksəriyyəti xəstəlik barədə məlumatsız olsa da, müayinələr bu infeksiyaya yoluxmanı meydana çıxarıb. Fikirləşirəm ki, ümumiyyətlə, bunlar hamısı vaxtında peyvənd olunmamağı nəticəsidir. Üç uşağım var, yəni elə bir problemimiz də yoxdur. Bizə onun peyvəndini vurublar. Bu viruslar ömrü boyu var. Mütəxəssislər deyir ki, skarlatina daha çox payız-qış aylarında özünü biruzə verir. Əsasən 5-15 yaş arası uşaqlarda müşahidə olunur. Adətən yüksək hərarət, boğaz ağrısı kimi əlamətlərlə başlayan xəstəliyin simptomları arasında limfa düyünlərinin böyüməsi, tez-tez qaytarma kimi hallar da var. Dəri hiperemiyalaşır, yəni qızarır və hiperemiyalaşma fonunda nöqtəvari qırmızıntıl səpkilər müşahidə edirik. Səpkilər bədənin hər yerində olur. Skarlatinanın ən əsas əlamətindən biri də çiyələyə bənzər və yaxud moruğa bənzər dilin olmasıdır. İnkubasiyon dövrü əsasən 2-7 gün olur. Revmatik qızdırma ola bilər, ən əsas böyrəyi zədələyə bilər, glomerulonefrit müşahidə edə bilərik, artrit, meningit və s. kimi ağırlaşmalar verə bilər. Səpkilər bitdikdən sonra əl və ayaq dərisində dərinin soyulması müşahidə olunur. Skarlatina müalicəsi antibiotiklər, bundan yanaşı olmayı, uşağa yataq rejimi təyin edilir, ehtiyacı vitaminlər təyin edilir. Həkim deyir ki, skarlatina xəstəliyinin əlamətləri qızılcayla oxşardır. Bəs onları necə fərqləndirək? Qızılcanın törədiciləri viruslardır, amma skarlatinada törədicilər bakteriyalardır. Qızılcada belə deyim, məxmərvari bir-birinə birləşməyə meyilli səpkilər olur, amma skarlatinada isə nöqtəvari parlaq səpkilər gözə çarpır. Skarlatinada səpkilər bədənin hər yerində olur, burun üç bucağında olmur, amma biz qızılcada səpkini bədənin hər yerində görə bilərik. Skarlatinalı xəstələr 10 gündən sonra mütləq sidik analizi olunmalıdır. Biz böyrək ağırlaşmasının, yəni qarşısını ala bilək. Qeyd edək ki, skarlatina yoluxucu xəstəlikdir. Yəni uşaqdan uşağa keçə bilər. Ağcər Əsgərli, Rahil Bəhluzadə, ATV xəbər. Hansı meyvənin 1 kiloqramının qiyməti 1000 manata yaxınlaşır? 800-750 belədir. Az sonra. Paytaxtda sürüşmənin aktiv olduğu ərazilərdən biri də Bayıl yamacıdır. Bakı Teleqüllə kompleksi də məhz sürüşmənin aktiv olduğu ərazidə yerləşir. Teleqüllə ətrafında torpaq sürüşməsinin qarşısı alınacaq. Necə? Sıradakı sujetimizi izləməklə bunu biləcəyik. Müzik
2020-ci ildə Bayıl yamacında torpaq sürüşməsi baş verdi. Bu səbəbdən Bakı Teleqüllə kompleksi ərazisində bir sıra qabaqlayıcı tədbirlərin görülməsi üçün layihələr hazırlandı. Yaxşı bəs, həmin layihələr üzrə önləyici tədbirlər nə zaman həyata keçiriləcək? Sürüşmə hələ orada o ərazidə var. Ona görə bir çarə qılınmalıdır. Tarixi bir tikintidir, qorunmalıdır. Yəqin ki, dövlət hansısa bir tədbir görər. Yəni xüsusi gözəlliyi verən bir güllədir. Həm də ki, tarixi əhəmiyyətli bir tikilidir. Təli güllərin sürüşmə təhlükəsini aradan qaldırmaq lazımdır. Onun üçün də tədbirlər görmək lazımdır. Coğrafi İnstitutunun şöbə müdürü Mirnoh İsmayılov deyir ki, sürüşməni yaradan başlıca amillərdən biri sudan istifadə zamanı yol verilən itkilərdir. Nəticədə yeraltı sızmalar baş verir. Bu isə xüsusilə sürüşmənin aktiv olduğu ərazilərdə təhlükə yaradır. Sürüşmələrin qabağını almaq üçün birinci növbədə orada istifadə olunan suya ciddi nəzarət olmalıdır. Mühəndisi texniki tədbirlərdir ki, bunlar mütləq görülməlidir. Yəni orada yeraltı yığılan sular ya yağışdan, ya sızmalardan, bəyəx dediyimiz kimi əmələ gəlibsə, mütləq bunlara qarşı müəyyən drenaj sistemi yaradılmalıdır. İstinad divarlarının yaradılması və s. həyata keçirilərsə, sürüşmənin qabağını almaq mümkündür. Yeri gəlmişkən, bu il Teleqüllə kompleksi ərazisində qabaqlayıcı tədbirlərin görülməsinə start veriləcək. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən ATV xəbərə bildirildi ki, 2020-ci ildə Bayıl yamacında baş vermiş sürüşmə ilə əlaqədar Bakı Teleqüllə kompleksi ərazisində qabaqlayıcı tədbirlərin görülməsi üçün layihələr hazırlanıb. Bu layihələr üzrə işlərin yerinə yetirilməsi Teleradio İstehsalat Birliyinin 2024-cü il satın alma planına daxil edilib. Qeyd edək ki, hündürlüyü 310 metr olan Bakı televiziya qülləsi Azərbaycan ərazisində ən hündür, dünyada isə 38-ci teleqüllədir. Məhəmməd Hacızadə, Elvin Muradov, ATV Xəbər. İndi söhbət açacağımız yol 4 il əvvəl təmir olunub, asfaltlanıb. Amma sakinlər yeni çəkilən yolun artıq bəzi hissələrinin dağılmasından narahatdır. Samux rayonunun Kürçay ətrafında yerləşən 5000 əhalinin yaşadığı 7 yaşayış məntəqəsini birləşdirən yol niyə belə tez dağılır? Əməkdaşlarımız bu suala cavab axtarıb. İzləyək. Samux rayonunun Yenikənd, Qarabağlı, Salahlı, Poylu, Kəsəmən avtomobil yolu 2020-ci ildə tam təmir olunaraq yenidən istifadəyə verilib. Lakin az müddət keçməsinə baxmayaraq yolun bəzi hissələri artıq dağılıb. Asfalt örtüyü sıradan çıxıb. Sakinlər bildirir ki, təmirdən sonra yol çox yaxşı olsa da son zamanlar burada yaranan çuxurlar və dağıntılar gediş-gəlişə çətinlik yaradır. Bu səbəbdən də avtomobillər sıradan çıxır, mənzil başına çatmaq üçün daha çox vaxt gedir. Dağılmaq odur ki, yəqin ki, keyfiyyət azdır onu. Yəni 4 ildədir, 3 ildir. 3 ilə tez dağılır. Yol yoxdur, serona pis günlər. Avtomobil olsa dağılır da, bu sala çökəkdir, amortizator zat qoymur ondan, dağılır da. Bu yoldan tez-tez istifadə edən kənd sakinləri deyir ki, yolun dağılmasına səbəb əsasən bu ərazidən ağır yük avtomobillərinin keçməsidir. Qabaritli maşınlar var, yük maşınları. Onları həddindən artıq yüklüyürlər. 10 tonluq kamaza 35 ton yük vurur. Artıq tonnajdır onu eləyən. Belə maşınlara qalası olsa bu yol heç 50 ilə 100 ilə də dağılası deyir. Çox qəşəng yol idi, gedib gəlmək rahat idi. Bax bu son vaxtlarda yol seldən bilmədi, nəsə dağıldı da, yoldan ağır maşınlar getdi, gəldi, dağıldı. Yol çəkildi amma baxan son vaxtları çox azdır, zəifdir. Zəifdir. Yəni dağılır da, yol bunu təmir eləmək lazımdır ki, bu dağılmasın. Rayonumuzla kəndin arası 65 kilometr aralıdır. Bizim sadəkən yolumuz çəkildi, asfalt 28 kilometri çəkildi. Layihədə olan bu oldu. 4-cü ili bitmişdi yolumuzun. Bu yol bərbad günə düşdü. İndi düzdür, yamayıblar. Xəstəmiz olur. Gedirik, gəlirik. Maşınlar dağılır, pis vəziyyətə düşür. Özümüz əziyyət çəkirik. Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirdi ki, yolun vəziyyəti barədə məlumatdadılar. Həqiqətən də ağır tonnajlı yük maşınlarının hərəkəti nəticəsində yolun müəyyən hissələrində aşınma qatında qabarma və dağılmalar yaranıb. Ərazidə müəyyən təmir işləri aparılsa da kifayət eləmir. Mart ayında yolda zəruri olan yerlərdə təmir işlərinin icrasına başlanılacaq. Mədnə Niknəcat, Səadət Ayazqızı, Rüfət Bayramov, Şəlalə Qaşır, Nova, ATV Xəbər, Samux. Novruz bayramına sayılı günlər qalıb.
Bazarlarda meyvə tərəvəzlərin qiyməti necə deyərlər, o tutub yanır. Hətta elə meyvə var ki, 1 kilogramı 500 manatdan da baha təklif olunur. Söhbət hansı meyvədən gedir? Ətraflı sujetdə. Novruz bayramı yaxınlaşdıqca satıcılar arasında rəqabət də artır. Bayramı fürsət bilib, daha çox qazanmağa çalışan satıcıların bu istəyi meyvə tərəvəzin qiymətində özünü daha da qabarıq göstərir. Bayram şirniyyatının bişirilməsində istifadə edilən qoz fındığın qiyməti daha çox bağlaşıb. Bundan başqa pomidor, xiyar və quru meyvələrin qiymətində də artım müşahidə olunur. Satıcılar qiymət artımının səbəbini belə izah edirlər. O pomidorlar qədər 2.60-a. 2 manat. Toptan qiymət. Hə, toptan qiymət. Bəs parakəndə neçə düşür təxminən? Hə, parakəndə düşür 3 manata. Mandalina 2.50-yə var, 2.30-a var. Diğer var. Kilo nə 3 manata düşür, optova 2.50-yə düşür. Artım nə ilə bağlıdır qardaşım? Bu artım bayramla əlaqədədir. Də yəni rəsiyə gedir. Qozlar 10 manata da var, 12 manata da var. Şabalıt 10 manata, fındıq 8 manata. Xaçmaz fındığıdır. Badam 6 manata. Həm bayramdan da qıtlıqdır. Biraz az gəlir. Heç şabat bazarı, vəbşi şabat yoxdur, gəlmir. Bazarda mövsümü olmayan meyvələr də satılır. Onların arasında elə meyvələr var ki, fantastik qiymətə təklif olunur. Məsələn, alçanın 1 kiloqramı 550 manata satılır. Bəli, düz eşitdiniz. 550 manata. Üstəlik də bildirildi ki, xaricdən gətirilmir. Yerli istixanada yetişdirilir. Azərbaycan birinci dərimidir. Azərbaycan göyçəsi. 1 kiloqram yarım 700 manata başa gəlir də sizin üstünüzə. Siz isə hal-hazırda 800 manata. Bəli. 800-ə 750 belə. Bəs bunun dənəsi neçədir bir dənəsi? Bir dənəsində 5 manat. Satıcılar deyir ki, tələbat artdıqca istehsalçılar alçanın qiymətini daha da artırır. Hətta ölçüsünə görə alçanın kiloqramı 1000 manata qədər bağlaşa bilər. Bəs ümumilikdə bazardakı qiymətlər bayram ərəfəsində evinə bazarlıq etmək istəyən alıcıları qane edirmi? Sünü özləri qaldırdı, kim necə istəyir elə də satır. Çox bahalıdır. Banandır, apelsindir, nə bilim bu kivi var, məsələn belə də belə meyvələr daha bahadır. Bahalaşma var. Novruz bayramı qabağıdır, hamısı artırırlar. Biz hamımız maaşı işləyən adamıq, pensioner adamıq. Biz də istəyərdik ki, əvvəlki qiymətlər olsun. Biz də ailəmizə bir balaca bir Novruz süpərəsi aça bilək. Statistika Komitəsinin məlumatına görə, bu ilin fevral ayında əvvəlki aya nisbətən bir sıra qida məhsullarının qiymətində artım qeydə alınıb. Daha çox bağlaşma düyü, qoyun əti, təzə balıq, kəsmik, kərə və zeytun yağı, naringi, banan, alma, armud, heyva, nar, kələm, xiyar, pomidor, sarımsaq, soğan və şəkərin qiymətində müşahidə olunub. Elşad Bayramoğlu, Pərviz Əliyev, Məhəmməd Hacızadə, ATV Xəbər. Füzuli şəhərinə qayıdış davam edir. Bakı və Sumqayıt şəhərlərindən Abşeron rayonundan ümumilikdə 114 nəfərdən ibarət daha 28 ailə Qaradağ rayonu Qobu Park 3 köçkün şəhərciyinə yola salınıb. Həmçinin Beyləqan, İmişli və Füzuli rayonunda məskunlaşmış 39 nəfərdən ibarət 7 ailə də yola salınıb və Füzuli rayonunun Əhmədbəyli kəndində karvana qoşulub. Artıq uzun illərdir ki, ürəkləri vətən həsrəti. Yurd niskili ilə döyünən Füzuli sakinlərinin ürəkləri dağa dönüb desək, yanılmarıq. İndi arzuların çiçək açdığı günlərdəyik. Bəli, bugün də 153 nəfərdən ibarət növbəti 35 Füzulili ailəni yola salmağa gəlmişik. Nəhayət ki, indi onlar 30 ildə gözləri ilə çəkdikləri yolların yolçusudurlar. 31 il ayrı düşüb, sonra həmin vətənə qayıtmaq bundan böyük bir gözəl, güclü hiss ola bilməz. Oradan gələndə 3 nəfərlə gəlmişdik. Yoldaşım, oğlum, mən. İndi şükür 5 nəvəm var. 2 qızım oldu sonradan. Gəlinim var, yeznələrim var. Allah şükürlər olsun. Qaydır qalan ömrümüzü vətənimizə keçirdik. Çox sevinirik. Sevinirimizin həddi yoxdur həqiqətən də. Çox sevinirik ki, bu qədər əziyyətlər çəkilib. Ya, tez bir zamanda bizə gözəl şərait qurub. Hörmətli prezidentimiz, vətənimizin iyi oğlanları ilə gözəl Qarabağımızı azad edib. Bir dəqiqə, ən xoşbaxt bir insanı sayıram özünü. Allaha şükür gedirəm öz torpağıma. Nəvələrim hamısı oradadır. Olur bir 5-6 ay olur, gediblər onlar. İndi axırıncı biz gedik. 4-3 oğlum dəqiqə oradadır. Çıxanda orada 10 yaşım var idi. İndi 10 yaşında oğlum gedir. 5 nəfər ailə üzrə gedirəm mən orada. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Doğma ata-baba yurdlarına yola salınan ailələr artıq Füzuli şəhərinə çatıb. Yeni köçürülən ailələrə mənzillərin açarları təqdim olunub. Onlar Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Füzuli şəhərində 562 ailə, 2122 nəfərin daimi məskunlaşması təmin edilib. Sənan Bəhrəmli, Pərviz Əliyev, ATV Xəbər.
Parçalanan dünyanın bərpası mövzusunda 11-ci Global Bakı Forumu bugün işini panel iclaslarla davam etdirib. Bugün müzakirə olunan mühüm məsələlər barədə sujet izləyək. İqlim dəyişikliyi, yaşıl iqtisadiyyatın dəstəklənməsi, ənənəvi enerjidən alternativ enerjiyə keçid 11-ci Global Bakı Forumunun ikinci günündə əsas müzakirə mövzularından oldu. Qeyd olundu ki, sənaye sistemi, qida zənciri yaşıl enerjiyə keçidi dəstəkləməlidir. İqlim dəyişikliyi öhdəliyi təkcə kiçik dövlətlərin üzərində olmamalıdır. Havanı çirkləndirən hər ölkə öz məsuliyyətini qəbul etməlidir. Bu məsələdə dövlətlərin həmrəyliyi vacibdir, çünki iqlim dəyişikliyi sərhəd tanımır. Ancaq səylərimizi bir araya gətirərək nəticələr əldə edib dünyanın bərpasına kömək ola bilərik. Bakı forumunda dünyada hansı hadisələrin, böhranların baş verdiyini, qlobal gündəlikdə duran məsələlər və onların həllini müzakirə edirik. Qlobal Bakı forumu artıq qlobal uğurlar əldə edir. Nailiyyətlərdən belə qənaətə gəlmək olar ki, bu forum dünyanın ən nüfuzlu platformalarından birinə çevrilib. Bu forumda biz gələcək inkişafı necə gördüyümüzə dair müzakirələr apara bilərik. Dünyanın müxtəlif yerlərindən beynəlxalq münasibətlər üzrə nüfuzlu şəxslər Bakıda bir araya gəlib təcrübəsini bölüşür. Düşünürəm ki, Global Bakı Forumunun əhəmiyyəti və uğuru da elə budur. Forumda iştirak edən qonaqlar Azərbaycanın bölgədə ən güclü ölkəyə çevrildiyinə diqqət çəkir. Son bir neçə 10 illikdə ilk dəfədir ki, bizim regionda sülhə nail olmaq imkanımız var. Bu da Azərbaycan Prezidenti İlham Əliyevin səyləri nəticəsində oldu. 30 ilə yaxın işğalda olan torpaqları azad etmək, ardınca Ermənistan hökuməti ilə uğurlu sülh danışıqları aparmaq, sülh müqaviləsinin imzalanması ilə nəticələnəcək. Bu da sözsüz ki, Cənubi Qafqaz üçün bir sıra imkanlar yaradacaq. Azərbaycan ərazi bütövlüyünü tam bərpa edərək dünya ölkələri üçün nümunəyə çevrildi. Ədaləti, birliyi nümayiş etdirdi. Bugün Azərbaycan regionun aparıcı, uğurlu ölkələrindəndir. Global Bakı forumunda sabah da mühüm mövzular diqqət mərkəzində olacaq. Məleyin Qlablı Ülker Əliyeva, Mirəsul Cəfərov, Əzəzov, ATV Xəbər. Rusiyada müstəqillik dövründə sayca 8-ci prezident seçkilərinə start verilib. Paytaxt Moskvada 2200-dən çox seçki məntəqəsi açılıb. Seçicilər məntəqələrdə ya kağız bülletinlərlə ənənəvi qaydada, yaxud da elektron səs vermə terminallarından istifadə edərək səs verə bilərlər. Səs vermə hüququna Rusiyada və xaricdə yaşayan 114 milyondan çox Rusiyalı malikdir. Artıq bir sıra dövlət rəsmiləri məntəqələrə gedərək seçimlərini ediblər. Erkən səs verənlər arasında xarici işlər Naziri Sergey Lavrov, Müdafiə Naziri Sergey Şoğu ilə Baş Qərargah rəisi Vitali Gerasimov da var. Qeyd edək ki, seçkilər martın 16-sı və 17-sində də davam etdiriləcək. Dövlət başçısı postu uğrunda 4 namizəd Vladimir Putin, Vladislav Dvankov, Leonid Slutski və Nikolay Xartanov mübarizə aparır. Kreml başçısı 6 il müddətinə seçilir. Seçkilərin ilkin nəticələri isə martın 18-i açıqlanacaq. Ukrayna aviasiyası növbəti dəfə Rusiyanın Belqorod vilayətini atəşə tutub. Vilayətin qubernatoru Veçislav Qlatkovun sözlərinə görə hücum zamanı bir dinc sakin ölüb, daha ikisi yaralanıb. Partlayışların təsirindən ətrafdakı yaşayış binalarına və ictimai yaşayış obyektlərinə ziyan dəyib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə hava hücumundan müdafiə qüvvələri Ukraynaya məxsus 10 vampir raket mərmisini zərərsizləşdirib. Ardınca Rusiya aviasiyası Ukraynanın Odessa şəhərini intensiv raket atəşinə tutub. Nəticədə 14 nəfər həlak olub, 50-yə qədər sakin yaralanıb. Ölənlər arasında tibb işçiləri və xilas edicilər də var. İsrail ordusu növbəti dəfə Qəzza bölgəsində humanitar yardım gözləyən fələstinləri hədəf alıb. Fələstinin Səhiyyə Nazirliyinin məlumatına görə İsrail hərbiçilərinin humanitar yardımın bölüşdürülməsi məntəqəsindəki dinc insanlara atəş açması nəticəsində azı 30 nəfər ölüb, 155 Qəzza sakini yaralanıb. Ölənlərin cəsədləri müəyyən edilmək üçün Qəzzadakı şifa xəstəxanasına aparılıb. Bununla da İsrailin ötən ilin oktyabrın 7-sindən bu yana Qəzzada həyata keçirdiyi əməliyyat nəticəsində ölənlərin sayı 31.400-ə, yaralıların sayı isə 73.300-ə çatıb.
Qəzza bölgəsində Türkiyə kimi regional nəhəngin iştirakı olmadan atəşkəsə nail olmaq çox çətindir. Amerika Birləşmiş Ştatlarının Ankara'dakı səfri Jeff Flake yerli telekanala müsahibəsində belə deyib. O bildirib ki, Türkiyə əhalisinin 97%-ni müsəlmanlar təşkil edir və bu səbəbdən də İsrailin Qəzzada əməliyyatları bölgədə tənqid olunur. Şimalda Ukraynada müharibə gedir, cənubda Qəzza bölgəsində müharibə gedir. Türkiyə tam ortada yerləşir. Əhalisinin əksəriyyəti müsəlmanlar olan ölkə Fələstinlərə qarşı dərin yaxınlıq hiss edir deyə Birləşmiş Ştatlar səfri qeyd edib. Diplomat xatırladıb ki, Türkiyə Fələstinə görə qarant ölkə kimi çıxış etmək üçün təklif irəli sürüb. Onlar da bizim kimi iki dövlətli prinsip konsepsiyasını dəstəkləyir deyə səfir vurğulayıb. Türkiyənin Çanakkale bölgəsində qanunsuz miqrantları daşıyan içərisi hava ilə dolu olan qayıq batıb. Ece-Abad sahillərində baş verən hadisə zamanı aralarında 5-i uşaq olmaqla 21 nəfər boğulub. Bildirilir ki, qayıq batarkən 2 nəfər öz bacarıqları hesabına xilas ola bilib, daha 2 nəfər isə sahil mühafizə xidmətinin əməkdaşları tərəfindən xilas edilib. Cəsədlərin axtarışı üçün əraziyə bir təyyarə, 2 helikopter, 1 PUA sahil mühafizə komandanlığına və digər qurumlara aid 18 qayıq və 502 nəfər cəlb olunub. Artıq 21 nəfərin cansız bədəninin tapıldığı bildirilir. İlkin ehtimallara görə faciənin baş verməsinə səbəb qayığın həddən artıq yüklənməsi olub. Araşdırmalarsa davam edir. Biləsuvarda Cəbrayıl rayon məcburi köçkünləri üçün inşa edilmiş 2 saylı qəsəbədən 4 nəfər dəm qazından zəhərlənib. Yusif Allahverdiyev, Coşqun Ağayev, Zahir Ağazadə və Şəbnəm Allahverdiyeva xəstəxanaya çatdırılıb. Həkimlərin səyinə baxmayaraq Şəbnəm Allahverdiyevanın həyatını xilas etmək mümkün olmayıb. 3 nəfər Cəbrayıl mərkəzi rayon xəstəxanasına təxliyə edildi. 2 nəfər ilkin tibbi yardım göstərildikdən sonra İmişli mərkəzi rayon xəstəxanasının reanimasiya şöbəsinə təxliyə edildi. Bir xəstə isə Cəbrayıl mərkəzi rayon xəstəxanasında stasionar müalicəyə cəlb olundu və səhərsi gün vəziyyətinin qənaətbəxş olduğuna görə ambulator müalicəyə göndərildi. Lənkəranda avtomobil 2 piyadanı vurub. Lənkəran sakinləri Fariz Əzizli və Ramin Əliyev müxtəlif dərəcəli xəsarətlər alıb. Onlar Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb, vəziyyəti ağır qiymətləndirilən Fariz Əzizli reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Gəncədə Rusiya vətəndaşı Fazil Ələsgərova məxsus VAZ-2107 markalı maşında yanğın baş verib, yanan avtomobil yararsız vəziyyətə düşüb. Avtomobil sahibinin sözlərinə görə maşını onun kürəkəni Tahir Tağıyev qəsdən yandırıb. Faktla bağlı polis araşdırmalara başlayıb. Uşaqlar qeyri-adi əl hərəkətləri ilə sürətli riyazi hesablama aparır və böyük rəqəmlərin cəmini qısa bir zamanda tapırlar. İştirakçı uşaqlar öncə test tapşırıqlarını yerinə yetirdikdən sonra olimpiyadaya qatılmaq şansı əldə edib. Bu bacarıq uşaqlarda beyin yarım kürələrinin inkişaf etdirir və güclü yaddaş yaradır. Bakıda keçirilən Magic Brain 2024 beynəlxalq olimpiyadanın da əsas məqsədi budur. Tiamo Kids dahi uşaqlar mərkəzinin təşkilatçılığı ilə keçirilən olimpiyada Azərbaycan, Türkiyə, Rusiya, Bolqarıstan, Özbəkistan və 11 təşkilatdan ümumilikdə 150-yə yaxın 4-15 yaş arasında uşaqlar qatılıb. Uşaqlar səhnədə hər kəsin gözü qarşısında riyazi hesablamaları yerinə yetirib, 1, 2 və 3-cü yerlərin qalibləri müəyyənləşib. Həmçinin çempion və super çempionlar seçilib. Sonda qaliblərə kubok və hədiyələr təqdim olunub. Bu proqram uşaqlarda yaddaş gücünü artırır, məntiqi təfəkkürü, analiz və sintez etmə qabiliyyətini, sürətli düşünmə qabiliyyətini inkişaf etdirir və bunun sayəsində də uşaqlar məktəb dərslərini daha rahatlıqla öyrənə bilir. Olimpiyadaların keçirilməsi azyaşlı uşaqların dünya görüşünün artırılmasına, cəmiyyət içində həyəcanı idarə etmə bacarığının inkişafına təsiri var. Azərbaycanın hər tərəfində fəaliyyət göstərən Almarket mağazalar şəbəkəsi Visa kart sahibləri üçün möhtəşəm lotereya keçirir. Əsas mükafat 100% elektrikli Lion Motor C11 avtomobilidir. 36 möhtəşəm hədiyyə. iPhone 15, Sony PlayStation 5, LG soyuducu, LG televizor, Apple Watch, boş qab yuyan, Tefal toz soğuran, LG paltar yuyan qazana biləcəyiniz lotereyada iştirak etmək üçün
Aprelin ikisine dek istənilən Almarket mağazasında 15 manat və üzəri alışverişləriniz üçün Visa kartı ilə ödəniş edin. Qəbizdə göstərilən xüsusi kodu pulsuz SMS-lə 4717 nömrəsinə göndərin. Yaxud qəbzinizdəki lotereyaya qoşul QR kodunu skan edərək lotereyada qeydiyyatdan keçin. Qeyd edək ki, bugün artıq 4-cü tirajı keçirilən lotereyanın ilk qalibləri Qazax, Bərdə, Şəki, Cəllabat, Xırdalan, Hövsan mağazalarından alışveriş edən müştərilər olub. Lotereya 36 qiymətli uduşun olduğu 9 tiraj keçiriləcək. Hər tiraj müddətində lotereyaya qoşulan müştərilərin xalları arasında tiraj sayı qədər hədiyə oynanılır. Aprelin 8-də keçiriləcək sonuncu tirajda isə bütün lotereya iştirakçıları arasında əsas uduş Leap Motor C11 elektromobili oynanılacaq. Lotereya şərtlərinə Almarket səhifələrində baxa bilərsiniz. Çoxdan da gözlənilən şad xəbər Saloğludan gəldi. Fabrik qiymətinə kampaniya başladı. Saloğlu Mebil baharın gəlişi və Novruz bayramına özəl bütün mebillər fabrik qiymətinə kampaniyasına başladı. Saloğludan mebil almaq arzusunda olan vətəndaşlarımız fabrik qiymətinə kampaniyasından faydalana bilər. Saloğlu mağazalarına yaxınlaşaraq zövqünüzə uyğun mebellərə fabrik qiymətinə sahib olmaq vaxtıdır. Hər kəs bunu gözləyirdi. Məhsul bitmədən tələsmək lazımdır. Kampaniya 16-21 mart tarixlərində keçərlidir. Belə hörmətli tamaşaçılar, bugünə çatdıracağımız xəbərlər bu qədər. Siz isə dünyada, bölgədə baş verən ən son hadisələri ATV Xəbərdə izləməyə davam edin. Sağ olun, salamat qalın.